Hər vaxtınız xeyir olsun Lalə. Bəli, Ağdam Sənaye Parkında mobil şəhərciyin artıq tikintisi başa çatdırılıb, istifadəyə tam hazırdır. Sənaye parkı ərazisində isə iki müəssisənin təməli qoyulub. Onlar hansı müəssisələrdir? Bu barədə isə biz məlumatı İqtisadi Zonaların İnkişaf Agentliyinin nümayəndəsi Emil Hacıyevdən alacağıq. Emil müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. YDT alınmış və təməli qoyulmuş iki layihədən birincisi müxtəlif çeşiddə sintetik xalçaların istehsalı nəzərdə tutulur və burada ildə 700 min kvadrat metrdən çox xalça istehsal olunacaq ki, bu həm Azərbaycan bazarında, həm də Made in Azərbaycan brendi ilə ixrac nəzərdə tutulur. İkinci layihə isə günəş enerjisindən qidalanan işıq dirəklərinin və 40 megavat gücündə digər qurğuların istehsalını özündə nəzərdə tutan layihədir ki, burada da ildə 21 min ədəd işıq dirəyinin istehsalı nəzərdə tutulub və ümumilikdə hər iki layihə üzrə 140-dan çox daimi iş yerinin açılması düşünülür. Təşəkkür edirik. Qeyd edim ki, həmin ərazilər də mina və partlamamış hərbi sursatlardan tam təmizlənib və yaxın zamanlarda həmin istiqamətdə işlər sürətlə aparılacaq.